Spermoqramma necə və hansı şərtlər daxilində verilməlidir? Doğrudur. Ümumiyyətlə, spermoqrammanın verilməsi üçün birincisi, bu xəstəxana şəraitində verilməlidir. Bəzən yanlış olaraq xəstəxanadan xaricdə verib xəstəxanaya çatdırırlar. Bu yanlış bir şeydir. Oradakı temperaturları gözləmək şərti ilə, eyni zamanda sterilliyi gözləmək şərti ilə xəstəxana daxilində verilməsi birinci şərtdir. İkinci, bunun verilməsi üçün bəlli bir cinsi pəhriz olmalıdır. Minimum bir 3 gün olmalıdır. Çünki tam spermatozoidin yetişməsi 72 saat davam çəkir. Ona görə də 3 gün pəhriz gözlənməlidir. Yəni bu pəhriz dediyimiz cinsi pəhriz, yəni cinsi ilişki ya da masturbasiya olmamalıdır. 3 gün pəhriz gözlənilir. Növbəti 4-cü, 5-ci gün spermoqramma verilməlidir. Biz bir spermoqrammaya görə bunun nəticəsinin tam normal və olub-olmamasını deyə bilmirik. Ona görə də əgər ilk xəstə təbii ki, bir spermoqramma analizi ilə gəlib analiz verirsə, birinci spermoqramma verilməlidir. 3 həftə sonra təkrar ikinci spermoqramma verilməlidir və hər iki spermoqrammanın nəticələrinə görə biz burada patologiya var, yəni sonsuzluq var, yoxmu, bu bir müalicə tələb edən durumdur, ona görə qərar veririk.